Şamız xeyir, bir daha hamınızı salamlayıram. Bütün Azərbaycan Respublikasının vətəndaşlarının, dünya Azərbaycanlıların, Rusiyada, Avropada dövlətçiliyi, dövləti siyasətini, ölkə rəhbərinin siyasətinə sədaqətli olan Azərbaycan vətəndaşlarının, Azərbaycan xalqının, nümayəndələrinin hamısını buradan salamlayıram. Əziz dostlar, bir daha da özümü təqdim etmək mənim bir borcumdur. İctimai fəal kimi, həm də Azərbaycan Respublikasının vətəndaşı hal-hazırda məcburi köçkün kimi Bakı şəhərində, Binəqədi rayonunda məskunlaşan məcburi köçkün kimi faktik olaraq Bakı şəhərində yaşayıram. Mənim Bakı şəhərində yaşamağım 1992-93-cü ildə erməni faşistləri tərəfindən işğala məruz qalmış Füzuli şəhərinin sakini kimi Bahadur Eyvazov ev 2. Orada qeydiyyat dayanmalı hazırda, şəxsiyyət vəsiqəmdə qeyd olunub hansı. Bir daha da bildirmək istəyirəm ki, bizim 1992-93-cü ildə Bakı şəhərinə gəlib müvəqqəti məskunlaşmamızın, məcburi köçkün kimi düşməyimizin, doğma torpaqlarımızın işğala məruz qalmağımız 1992-93-cü ildə Azərbaycan Xalq Cəbhəsi və Müsavat Partiyasının hakimiyyəti dövründə ölkədə baş verən xaos, vahid komandanlığı olmamağı bir daha sübut olundu. Yəni ki, ölkədə gedən xaos, hakimiyyət davası, kreslo davasının qurbanları oldu. Füzuli şəhərindən ermənilər də bundan istifadə elədi. Erməni faşistləri bizimkilərin bu qanunsuzluqlarından, hakimiyyət davasından istifadə elədilər. Bizim torpaqlarımızda hamısı işğal altına məruz qaldı. Biz də gəldik Bakı şəhərinə məcburi köçkün kimi məskunlaşdıq. Bir daha da qeyd etmək istəyirəm. Adım, yəni tanıyanlar bilir, tanımayanlar da qoy bilsinlər. Adım Hacıyev Bayram Nazimoğludur. Mən buradan, əziz dostlar, mən bir daha da ölkə rəhbərliyimizə və ölkəmizin birinci vitse prezidentimizə, Azərbaycan hökumətinə, Azərbaycan Nazirlər Kabinetinə bir daha da təşəkkür edirəm ki, həqiqətən də son zamanlar ictimai fəal kimi, mən bütün günü insanların içindəyəm, ictimai fəal kimi, bir vətəndaş kimi mənim borcumdur. Həqiqətən də mən bunu eləməliyəm, dövlətimin rəhbərliyinin siyasi kursuna sədaqətli bir vətəndaş kimi və hamını da çağırıram. Məni də tanıyanlar bilirlər ki, mən süyünü bir insan deyiləm, nə də əqdəmi dəyişən bir insan deyiləm. Ağır durumda nə qədər də yaşasam, yolum Ulu Öndər Heydər Əliyevin bizə göstərdiyi yoldur. Bu yol ilhamla gələcək bizim doğma torpağımız Qarabağ doğrudur. Bunu mən tam əminliklə də deyirəm və yəni ki, ta əminəm ki, inşallah bu tezliklə baş verəcək. Bunda ölkədə gedən islahatları da biz dəstəkləyirik. Yeni Nazirlər Kabinetinə mənim dərindən hörmət qoyduğum, şəxsən tanıdığım, hörmət qoyduğum Azərbaycan Respublikasının baş naziri hal-hazırda Əli Əsədova buradan müraciət edirəm baş nazirimizə. Hörmətli Əli müəllim, bir daha da sizə bu məsuliyyətli işdə cənab prezidentin yanında sədaqətli bir insan kimi mən sizi tanımışam və tanıyıram da. Bir daha da sizə buradan müraciət edirəm, xahiş edirəm. Səhiyyələ bağlı olan problemlərimizi xahiş edirəm. Bu günləri Azərbaycan Respublikasının Nazirlər Kabinetində olduq. Mən bu ərzəmi də ona təqdim etdim. Bax, bu gördüyünüz cənab başnazir təqdim etdiyim sizin adınıza yazılan ərzədir. Bildirmək istəyirəm ki, cənab başnazir, ictimai fəalam, dövlət və dövlətçiliyə sədaqətli bir insanam, Azərbaycan Respublikasının vətəndaşıyam, cənab prezidentin daxili və xarici siyasətin canımdan da keçməli olsam da dəstəkləyirəm və dəstəkləyəcəm də Azərbaycan hökumətində gedən islahatları şəxsən sizlərə əlimdən gələn dəstəyi verəcəm. Kimliyindən asılı olmayaraq, kimlərsə buna mənə maneçilik törətsələr də, kimlərsə məni qəbul etməsələr də, bəzi qurumlarda var qəbul etmirlər, onun yəni başda da Səhiyyə Nazirliyi. Yəni əlimdən gələn dəstəyi verəcəm ki, dövlətimizin məcburi köçkünlərə, Füzuli rayonuna, səhiyyəsinə ayrılan vəsaiti heç kim öz biznes üçün, öz maraqları üçün dağıtmasınlar, abnalistikə eləməsinlər, maaş kartların ciblərində hərləməsinlər, rayonun səhiyyə Füzuli şəhərindən gələn, rayonundan gələn informasiyaların hamısını yığıb araşdırmışam, hamısı da mən onları dəqiqliklə bilirəm ki, bəli, bunlar baş verir,
Sadəcə olaraq kimlərsə indi Füzuli rayonunun icra hakimiyyətinə bu günlərdə dəfələrlə dönəndə 3 gündə mən Füzuli rayonunun icra hakimiyyətinin başçısı Alaliyevə zəng edirəm və səhiyyə ilə bağlı bildirmək istəyirəm ki, hörmətli başçı Alı müəllim, Füzuli rayonunun sakinləri Bakı şəhərində yataqxanalarda, zirzəmilərdə və hal-hazırda ölkə rəhbərimizin çağırışı əsasında yeni salınmış, burdan bir daha da Paşa Holdingin rəhbərliyinə, sahibkarlara hamısına təşəkkür edirəm ki, məcburi köçkünlər üçün yeni qəsəbələr tikirlər. Onun kimi də Qobu Park, Müşfiq qəsəbəsi və müxtəlif regionlarda Füzulilərin əksəriyyətinin problemlərin mən görmüşəm və bununla da bağlı da qərara gəlmişdim ki, Füzuli rayon səhiyyəsi ilə bağlı problemlər var. Səhiyyənin baş həkimi, onun ailə biznesi, səhiyyənin ayrılan vəsaiti, dərmanı, səhiyyə ayrılan texniki avadanlıqların hamısı necə, hara edirlər, necə edirlər, hamısının ərzəsinə, bax, belə bir ərzəni indi sizə də yollayıram, cənab başnazir. Mən əminəm ki, siz bizim əzərimizi nəzarətə götürəsiniz. Bu günləri də vermişəm, deməli, 15-i, 11-ci ay 2019-cu ildə. Yəni, bu bir dənə mən deyiləm, biləsiniz, cənab başnazir, 3 nəfərdir. 3 nəfər Füzuli rayonunun şəhər, Füzuli rayonunun sakinləri məcburi köçkün kimi biz müraciət eləmişik. Mən bununla bağlı Səhiyyə Nazirliyi, Füzuli rayon səhiyyəsinə bağlı ərzəmi tək vermişdim və mən də Səhiyyə Nazirliyinə də nə vaxt gedirdim, mən səhiyyənə verdiyim ərzəni ki, nəticəsi nədir, məni orada ötür-ötür, öz başınalıq, gedirsən ərzənin cavabını istəyirsən, mən qeyd etmişdim ki, mənim iştirakımla araşdırılsın, mən də gedim gözümlə görüm. Həqiqətən də ölkədə dövlət başçımızın, cənab prezident Ali Baş Komandan İlham Heydəroğlu Əliyevin vurguladığı kimi dövlət nəzarəti və ictimai nəzarət. Əgər mən ictimai nəzarət kimi, ictimai fəal kimi özümü görürəmsə, dövlətimə dəstək verirəmsə, mən gözümlə görməliyəm və göstərdiyim faktları da hamısı gözümüzlə görəndən sonra da biz onun necə şəffaf olub-olmamağı hamısı sübut etdiriləcək. Sadəcə olaraq Səhiyyə Nazirliyində bəzi məmurları, bəzi orada şöbə müdürləri nədənsə Füzuli rayonunun səhiyyəsi ilə bağlı qaldırılan məsələləri gizlədirlər. Nəyin bahanəsinə gizlədirlər, baş həkimin haqsızlıqları, baş həkimin şəxsən mən, o insan, sənab bacı, o insan, burdan Alı müəllim də bilsin, Füzuli rayon icra bacı, və Azərbaycan Respublikasının baş naziri, hörmət qoyduğum şəxsiyyət, cənab prezidentin ən sədaqətli olan bir insanlardan biri, şəxsi Azərbaycan Respublikasının baş naziri Ələsədov da, cənabları da bilsinlər ki, Füzuli rayonunu yoxlasaz, bax, bu ərzə əsasında bütün faktlar öz təsdiqini tapacaq. Bütün faktlar, 3 dənə, deməli, burada 3 dənə məcburi köçkün, hal-hazırda Füzulidən olan Bakı şəhərində və Suvahi şəhərində müxtəlif yerlərdə yaşayan məcburi köçkün, bunlar çoxdur. Yəni ki, Füzulidə bəzi insanlar bilir. Füzuli rayonun səhiyyəsinin cənab başnazir, hörmətli Əli müəllim. Mən bunu oxumaq istəyirəm, amma mən bunu oxuyardım, amma sadəcə olaraq saxlayıram, inşallah bu günlər verilibdir. Bu günləri də veriləndən sonra da 11-ci ay 2019-cu il Azərbaycan Respublikasının baş naziri cənab Ələsədova ərzənə müraciət eləmişik, Səhiyyə Nazirliyinə dəfələrlə müraciət eləmişik, sadəcə olaraq Səhiyyə Nazirliyində özləri gedirlər, gəl yoxlayırlar, gəl fakt öz təsdiqini tapır, nə bilim nə, belə yazırlar. Buradan da bildirmək istəyirəm ki, hörmətli baş nazir Füzuli rayon səhiyyəsində həkimlərin, yəni ki, orada işçi kimi 9 neçə nəfər deyirlər. Orada olan işçilərin, hələ bir faktı deyirəm, işçilərin əksəriyyəti Bakı şəhərində yaşayırlar, müxtəlif klinikalarda işləyirlər, özlərinin adı gedir Füzuli rayonunun səhiyyəsində adları gedir, kartları da indi orada özləri bölüşdürüblər, kimə nə qədər kart satmalıdır, orada özlərin hamısını gözəl bilirlər. Yəni demək istəyirəm ki, cənab baş nazir, Füzuli rayonun icra hakimiyyətində də dəfələrlə zəng eləsək də bizə əhəmiyyət vermirlər, bizə bildirirlər ki, siz Füzulidə yaşamırsınız, siz Bakı şəhərində yaşayırsınız, siz gedin Bakı şəhərində, probleminizi gedin Bakı şəhərində əldə edin. Bizim burada Füzuli rayonunda hər şey qaydasında və hər şey yerindədir, ancaq elə deyil. Hörmətli baş nazir, Əli müəllim, sizdən artıq tərzədə xahiş edirəm. Mən sizə müraciət eləməkdə sizə güvənib, sizin həqiqətən də şəffaf və ədalətli qərar çıxarmağına tapşırıq verəsiniz.
Səhiyyə Nazirliyində olan ərizələrimizi necə araşdırıblarsa, orada maliyyə nə bilim şöbəsinin müdiri, ora Füzuli şəhərində, rayonuna kimlər yetibdir, hamısı araşdırsın. Əgər cənab baş nazir, bu ərizəmdə də qeyd eləmişəm ki, bizim iştirakımızla sizdən artıq dərəcədə xahiş edirəm, hörmətli baş nazir, bizə Füzuli rayonunun icra hakimiyyətindən heç kim səs vermir. Çünki maxinasiyaların üstü açılır. Hamısı da bunun içindən, hələ bir səhiyyə ilə bağlı, təhsil ilə bağlı dəhşətli faktlar var. Saxta arayışlar, səhiyyədən tələbələrə, yəni şagirdlərə saxta arayışlar verilib, xəstəliklə bağlı, hamısını araşdırsanız, özlərinin adları gedir dövlətin məktəblərində, amma məktəbə gedən də yoxdur, onlara da cavab müəllimlər ayrılır. Füzuli rayonunda girirsən, Füzuli rayonun hansı qurumuna gedirsən, hamısında maxinasiyalar var, xahiş edirəm. Füzuli rayonu nəzarəti götürüb bizim mənim bu ərzəmi, bizim ərzəmizi, bizim iştirakımızdan yoxlamağını sizdən xahiş edirəm. Əgər biz ictimai fəal kimi dövlətimizə və ölkə rəhbərimizə, sizlərə dəstək, hökumətimizə dəstək veririksə, xahiş edirəm, bizi sındırmayasınız, bizə bəzi siqnallar çatdırılır ki, yolunuzdan çəkinin, siz ölkə rəhbərinin yanında ola bilməzsiniz, bizlər onların yanındayıq, hamısı hədə qorxular gəlirlər, xahiş edirəm. Bizim mənim qaldırdığım, bax, bu ərzəni bizim iştirakımıza yox. Əgər fakt öz təhsilini tapmasa, Azərbaycan Respublikasının qanunlar çərçivəsində mən cavab verməyə hazıram. Hər şey də orada görsənəcək. Bütün şeylər hamısı orada görsənəcək. Küllü miqdarda dövlətin vəsaitin şişirdib, hamısını abnalistikada eləyiblər, dövlətin maaş kartlarının ciblərində həviyiblər. Bundan da ailə dövlətə xəyanət yoxdur. Bizim ölkə rəhbərimizin yaratdığı şəraiti dövlətimizin, hökumətimizin, bizim dəyərli şəxsiyyətlərimizin Füzuli rayonuna yaratdığı şəraiti, rayonun icra hakimiyyətinin məmurları və onların şəbəkələri, səhiyyə, təhsil, obrisi, orada bəzi şeylər var. Biz Füzuli rayonu sakini kimi biz Füzuli rayonuna gedə bilmirik. Cənab baş nazir, sizdən artıq dərəcədə xahiş edirəm. Bizim səsimizə səs verin. Səhiyyə Nazirliyində baş verən bu qanunsuzluqların qarşısını alağın. Bu qarşısını alağın ki, Füzuli rayonuna ayrılan dərmanlar geçsin xəstələrə çatsın. Füzuli rayonunun xəstəxanalarına ayrılan produktlar, yəni ərzaq məhsulları geçsin xəstəxanalarına xəstələrə çatsın. Xəstə olmaya-olmaya, xəstələrin adına yemək yazıb, gör onlara yemək pişirirlər, gör onlara dərman verirlər. Bu boyda dövlətə yalan verən, məlumat verən məmurların cəzalanmasını istəyirəm. Başda baş həkim və ona himayədarlıq edənlər, kimlərdirsə icra hakimiyyətində, kimlərdirsə onlara asaqqallıq eləyənlər, indi hal-hazırda Bakı şəhərində evlər, bağ evləri, nə bilim, obyektlər quran Füzuli rayonunun hal-hazırda Qaradiz qəsəbəsində yerləşən Füzuli rayonunda olan məmurlar onların öz şəbəkələridir. Xahiş edirəm, Füzuli rayonu nəzarətə götürəsiniz. Bizim qaldırdığımız bu ərzəni də bizim iştirakımızdan yoxlatmağa da bir ictimai fəal kimi ölkə prezidentimizin, cənab prezident Ali Başkomandan İlham Heydəroğlu Əliyevin vurğuladığı kimi dövlət nəzarəti, ictimai nəzarət QHT-lərdən ibarət deyil. İctimai nəzarət bizim gözlərimiz və ölkə rəhbərimizə də sizlərə də güvənərək biz də öz dövlətimizin yanında sıx birləşməyə də hazırıq, canımızdan da keçməyə hazırıq. Belə insanları da Ulu Öndər Heydər Əliyevin adından istifadə edən, yalandan nə bilim, medallar alanlar, ölkəmizin prezidentinin şəraitin, yaratdığı şəraitdən istifadə edənlər, dövlətin büdcəsini talayan insanların cəzalanmasını istəyirəm. Bir daha da Azərbaycan Respublikasının baş naziri cənab Əli Əsədova buradan uğurlar arz edirəm. Ətrafındakı yeni gələn kadrların hamısına uğurlar arz edirəm. Allah sizləri var eləsin. Allah sizi dövlətçiliyimizin yanın ətrafına nəsib eləməsin. Cənab prezidentimizin daxili və xarici siyasətinə sizlər də böyük dəstək verirsiniz. Sizlərə uğurlar arz edirəm. Füzuli rayonunda olan haqsızlıq, hoqqabazlıq, orada qohumbazlıq hamısını yoxlasaz, görəcəksiniz ki, Füzuli rayonun səhiyyəsi nə haldadır. Və onlara da kimlər, yenə də deyirəm, kimlər onlara arxa durursa, Səhiyyə Nazirliyində bəzi şöbə müdürləridir və Füzuli rayon icra hakimiyyətinin məqsədləri odur ki, Bakı şəhərində yaşayan füzulilərin
Füzuli rayına buraxılmamağıdır. Biz ümid edirik ki, tezliklə cənab prezident Ali Başkomandan İlham Heydərov Əliyevin daxili və xarici siyasəti nəticəsində hörmətli birinci vitse prezidentimiz Mehriban Arif qızı Əliyevanın dəstəyi ilə hökumətimizin və başda sizlərin dəstəyi ilə inşallah öz doğma torpağımız Qarabağımıza, elimizə, obamıza qayıdacağıq. Belə şəffaflıq da olandan sonra dövlət büdcəsində heç kim oğraya bilməyəcək. Heç kim dövlətin büdcəsinə əl ata bilməyəcək. Nə də baş həkim özünə orada piramidalar qurubdu. Heç kimi alı müəllim də Füzulinin icra hakimiyyəti başçısı da bizim başım biz tərəfə də ya kim gedir pullarını verirlər yola salırlar. Xahiş edirəm bizim ərzəmizi nəzarətə götürəsiniz. Bir daha hamınıza təşəkkür edirəm. Nazirlər Kabinetində əyləşən dəyərli Azərbaycan vətəndaşlarına, dəyərli Azərbaycan məmurlarına da burdan salamlar deyirəm. Xahiş edirəm, deməli, ayın 15-11-2019-cu il Nazirlər Kabinetində saat 5-in yarısında, yəni 16:30-da verdiyimiz ərzəni nəzarətə götürəsiniz. Bizim iştirakımızla xahiş edirəm, 3 dənə başqa-başqa adamlardır, hamısı da faktlar öz yerindədir. Xahiş edirəm, bizim nəzarətimiz altında da bir araşdırma komissiyaya gedənlərə biz də gedək turaq onların böyle öz gözümüzlə görək və dövlətimizin də büdcəsini heç kimdə dağıtmasın, məsuliyyətli olan insanlar da o məsuliyyətli olsun, məsuliyyətsiz olan insanlar da qoyulsunlar yerlərində. İnşallah nə qədər dövlətimizin büdcəsindən ayrılan vəsaiti oğruyub özlərinin şəbəkələrinə, biznesinə xəşlədikləri pullarda dövlətimizin büdcəsinə qayıtsa, Füzuli rayonunun sakinlərinin hal-hazırda bu dəqiqədə Füzulinde yaşayan xəstə, əlil insanların da hüquqları qorunacaq, Bakı şəhərində də yaşayan məcburi köçkünlərin hüquqları qorunacaq, hər şeydə qaydasında olacaq. Yaşasın Azərbaycan dövləti, yaşasın Azərbaycan dövlətinin ölkənin rəhbərliyi. Var olun, sizlərə güvənirik, xahiş edirəm, bizim başımızı aşağı eləməyəsiniz. Bir daha da sizlərə təşəkkür edirəm, var olun, yaşasın Azərbaycan dövləti. Təşəkkür edirəm, telefon nömrəmdə 055-205-297-98. Kim məni təhqir edirsə, kim məni şantaj edirsə, hamısı cəzasını alacaq. Var olun, sağ olun, sağ olsun bütün Azərbaycan xalqı. Təşəkkür edirəm.